Azərbaycanda 2020-ci ildən etibarən dövlət dəstəyi ilə aqrar sığorta mexanizmi fəaliyyətə başlayıb. Bununla da fermerlər öz əkin sahələrini, təsərrüfatlarını, 41 bitki növünü, əksər heyvanlarını, eləcə də balıqlarını sığortalaya bilərlər. Aqrar sığortanın əhatə dairəsi genişləndiyindən ötən illərlə müqayisədə sığorta olunanların sayında da artımlar müşahidə olunur. Azərbaycanda dövlət dəstəyi ilə tətbiq edilən aqrar sığorta çərçivəsində ölkədə ilk dəfə olaraq tərəvəz bostan bitkilərinin güzəşli sığortası başlayıb. Nazirlər Kabinetinin yeni qərarı ilə aqrar sığorta predmetlərinin, yəni sığortalanan bitkilərin siyahısı genişləndirilib. Nəticədə ölkədə geniş şəkildə əkilən tərəvəz bostan bitkiləri, noxud, yaşıl noxud, qarpız, qovun, pomidor, baş soğan, sarımsaq, eləcə də kələm də sığortalanan bitkilər sırasına daxil edilib. Siyahların genişlendirilmesi, risk ve predmetlerin əhatəsinin genişlendirilmesi nəticəsində bugün ölkə ərazisində əkilən, becərilən bütün ərazilərimiz, yəni 1 milyon 900 minə yaxın hektar ərazidir. Bunun 1 milyon 800 minə yaxın sığorta xidmətləri ilə əhatə olunub. Bu deməkdir ki, hamı sığortalanıb. Bu deməkdir ki, bugünə qədər sığorta xidmətləri əl çatan deyil idi. Xüsusi olaraq da dövlət dəstəkli sığorta xidmətləri əl çatan deyil idi. Lakin bu dəyişikliklər nəticəsində ölkə ərazisində istehsal olunan məhsulların bitkiçiliyi üzrə 95% da əhatə olunub. Tərəvəz bostan bitkilərinin sığortalanması üçün sığorta tarifləri ölkənin regionları və seçilmiş sığorta zərfindən asılı olaraq dəyişir. Sığorta tarifləri belədir. Pomidor 2,12, 4,58%, baş soğan 1,61, 3,18%, sarımsaq 1,54, 3,02%, kələm 1,59, 3,30%, noxud 1,95, 4%, yaşıl noxud 1,95, 4%, qarpız 2,17, 4,71%, qovun 1,87, 3,98%. Qeyd edək ki, söz gedən tərəvəz bostan bitkiləri ölkənin demək olar ki, bütün ərazilərində həm daxili tələbatı ödəmək, həm də ölkədən xaricə ixrac üçün becərilir. Aqrar sığortanın əhatə dairəsinin genişləndirilməsi bu sahədə çalışan fermerlərin məhsulları, gəlirləri, ümumilikdə biznesinin qorunmasına imkan verəcək. Səbuhi Vakifoğlu, Xalid Əliyev, İqtisadiyyat Xəbərləri.